Salam dəyərli izləyicilər, iyul ayının 12-si 2024-cü il saat 19:00 və bir son dəqiqə xəbərini diqqətinizə çatdırıram. Bravoya basqın edənlərə hökm oxunub, ömürlük həbs edilən də var onların arasında və qeyd olunur ki, Bravo hipermarketinə silahlı basqınla bağlı məhkəmə araşdırması başa çatıb, Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədrliyi ilə keçirilən sonuncu iclasda hökm oxunub. Təqsirləndirilən şəxslər hər biri ayrı-ayrılıqda verilmiş ittihamla təqsirli bilinirlər. Hökmə əsasən Dəyanət Qüdrətov, Ömürlük, Azər Məmmədov və İbrahim İbrahimov 19 il, Səbuhi Qurbanov 18 il, 6 ay, Rövşən İsmailov 4 il, 11 ay, 28 gün, Babək İskəndarov isə 3 il, 5 ay, 28 gün müddətinə azadlıqdan məhrum edilib. Bugünə kimi azadlıqda olan İsmailov və İskəndarov məhkəmə zalında həbs ediliblər. Hökmdən əvvəl Dəyanət Qüdrətovdan başqa digər təqsirləndirilənlər bəraət istəyiblər. Qüdrətov isə yüngül cəza təyin edilməsini xahiş edib. Xatırladaq ki, hipermarketə basqında bir nəfər ölüb, iki nəfər xəsarət alıb. Hadisəyə görə Ruhlan İsmailov, Dəyanət Qüdrətov, Azər Məmmədov, Səbuhi Qurbanov, İbrahim İbrahimovun, Babək İskəndarov və Rövşən İsmailov cinayət məsuliyyətinə cəlb edilib. Əməliyyat zamanı Ruhlan İsmailov avtomat silahdan polis əməkdaşlarına müqavimət göstərib, görülmüş tədbirlər nəticəsində o polis tərəfindən məhv edilib, onun işi ayrıca icraata verilib. Xocalıda yüzlərlə günahsız azərbaycanlının öldürülməsində iştirak etməkdə ittiham olunan Rəşid Beqlaryan 32 il sonra Azərbaycan məhkəməsində mühakimə edilib və Beqlaryan Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən tutulub. Cinayət işinin istintaqı xidmətin istintaq baş idarəsində aparılıb. Beqlaryan müharibə cinayətlərinin törədilməsində ittiham olunur. Məhkəmənin əvvəlki iclaslarında da bu barədə ətraflı danışıb və istintaq zamanı məxfi məlumatlar əsasında Beqlaryanın hesabına Fransa Respublikasından 2 milyon avroya yaxın pul köçürüldüyü ortaya çıxıb. Bundan başqa 1992-ci ilin fevralın 26-sında özünün də daxil olduğu silahlı birləşmələr tərəfindən 200 nəfərə qədər mülki azərbaycanlı xüsusi amansızlıqla güllələdiklərini etiraf edib və dövlət ittihamçısı Rəşid Beqlaryanın müharibə ilə bağlı olan cinayətlərin törədilməsində təqsirli bilinərək 17 il azadlıqdan məhrum edilməsini istəyib. Zərər çəkmiş şəxslər təqsirləndirən şəxsin qanunun icazə verdiyi ən ağır cəzaya məhkum edilməsini xahiş ediblər. Əgər yoldaşımın başını kəsib mənə qanını, əsgər yoldaşımın başını kəsib mənə qanını içirdiblər. Necə razılaşa bilərəm 17 illə? Zərər çəkmişlərdən biri belə deyib və hökmə əsasən Rəşid Beqlaryan müharibə cinayətlərinin törədilməsində təqsirli bilinərək 15 il azadlıqdan məhrum edilib, o cəzasının 5 ilini həbsxanada, qalan hissəsini ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcək. Qeyd edək ki, 62 yaşlı Beqlaryan ötən il Laçının Zabux kəndində sərhədi qanunsuz keçərkən saxlanılıb, DTX-nın vəsatəti əsasında barəsində həbs qəti imkan tədbiri seçilib.